14 dəqiqədə qədəm qoyacaqdır. Ümumi Xalq Bayramı mahiyyətini qazanmış Novruz, Heydər Əliyev Fondunun prezidenti Mehriban. Novruz bayramı münasibətilə ölkəmizdə, Gəncə şəhərində hörmətli cənab başçının sərəncamı ilə silsilə tədbirlər həyata keçirilir. O cümlədən idman tədbirləri, idman yarışları həyata keçirilir. Bəli, bizim hörmətli xəyal müəllim olmaqla hamınızı təbrik edirəm və arzu edirəm ki... Ona görə ki, hara baxsan təmir işləri gedir, hər il ağardılır, gözəl şəkillər, idmançıların həvəsləri... Novruz bayramını təbrik edirik. Və xüsusən bir şey qeyd etməliyəm ki, cənab başçının tapşırığından bütün Gəncə şəhərinin, bütün... Huzurlu koyun eyle, yıkar bayram konsası, posa.